Kəndin adı nədir? Nimət abad. Aşağı Nemət. Nemət Abad. Bəh. Gəlmişik, Ağdaşa gəlmişik. Fariz bəyin kəndi. Hoş geldiniz. Fariz bəyin evinə gəlmişik. Bütün bugün Ağdaş ayaqdadır sizi görmək üçün, yəni ki bilirsiniz. İndi bura gəldik, çatdıq bu dəqiqə. Qəşəng süfrə açıblar bizə. Ona baxın. Toyuq, cücə. Bura hamısı Farizgilin həyətidir. Fariz bəyin həyəti. Gəlmişik Fariz bəyin atasının, anasının yanına. Dedilər ki, bizim çörəyimizi kəsməmiş gedə bilməzsiniz. Əlbəttə, onlar Fariz bəyin anasıdır. Afət xanım, Afət xanım. O Nəsibədə deyirik, afət. Afət. Əvvəl elə afət. Elə afət oldu. O vaxt rəhmətli Nəsibə deyirdi, adın qalsın, afət. Afət. Deməli, sənin gözlərin atanın gözlərinə oxşayır, yaşlı. Bu da Fariz bəyin atasıdır. Ramiz kişi. Bu da Afət xanım. Ağdaşdan Nemətabad kəndindən reportajımız davam eləyir. O samavarın yine bakayım. Oy samavarın iyi gelir. Samavarın iyi gelir. Sese bak, ses samavar. Ay can. Az gel. Gel ay kız gel. Samavar çayının başka lezzeti var. Yerimiz məlum. Helal olsun. Ölürəm də kənd yeri üçün. Ay can. Bu gilas mürəbbəsi də həyətimizdən yəqin. Hamısı həyətdən. Sağ ol. Bu sinkadir. Hamısı deyir həyətin öz məhsulumuzdur. Qızılgüllərə bax o. Bizim şərəfimizə.